Mən Xırdalan kənd sakini Əhməd Əmişova Muxtarov. Onu demək istəyirəm ki, bu gün Qorxmaz Əliyev kənddə yəni cavanlar arasında tanınmış bir insandır. Heç nə xalqdan, heç bir səbəb olmadan bu gün o həbs olunur. Həbsin məqsədi bundan ibarət ki, Xırdalan kənd qəbirstanlığının hasarını söküb və buna görə də ona güya ki, naxaq yerdən şey edir. Mən onu deyə bilərəm ki, birinci Qorxmaz Əliyev isə ora getməmişdən qapa, o hasar bərbad gündə olub. Yəni bunu bir çox insanlar deyə bilər ki, həqiqətən deyil. Ora gələndən sonra hasar sökülür və təzədən hal-hazırda bərpa olunub və gözəl bir, necə deyərlər, vəziyyətlə. Və xahiş elərdir ki, bir Qorxmazın naxaq yerdən, yəni, saxlı bilsərdə onu azadlığını istəyərdir inşallah. Mən Səmədov Zahid, Ağacıl oğluyum, Məşəd Vahab nəvəsi. Buna gəlmişəm, mənim daim nəvəsini tutublar çəpəri sökmək üstündə. Ha, çəpəri söküblər, sonra da kənd cəmaati əl-ələ verib, o tikiblər, alaydan tikiblər necə lazımdır. Əvvəlki çəpər hələ sökük idi, başdan ayağa sökük idi. İnanmırsınızsa, gedək bir soku qalıb, hələ göstərmişsiniz ki, bu vəziyyətdə idi orada. Bir soku qalıb hələ yuxarıdır bəllədə. Mən də interesovat eləyirəm, mənim də daimin növəsidir, balaları var, uşaqları var, yoldaşı var. Hələ heç reydən adamı tutub basarlar bəyəm. Adam hələ adamsız olanda bəyəm adamı tutub basarlar. Yazıq deyil bu. Mən neyə görəyəmişəm, mən onu görəyəmişəm. Bir şahidi kim verib, şahidliyi kim verib? Bələdiyəlikdə. Bələdiyəlik. Gözünü təqdim edin, başını. Mən Quliyev Mahir, Ağmıranlar oğlu, Qorxmaz, Əliyev Qorxmaz Vahab oğlu haqqında yaxşı fikirdirəm. Yəni ki, o Əliyev Qorxmaz Vahab oğlunun qəbirstanlığında çox gözəl, yaxşı xeyirxalq işləri olub. O cümlədən, deməli, qəbirstanlıqda kənd cəmaatı dəfn edəndə 95 metr kimi qoymuşlar. Qorxmaz ora gələndən sonra o 95 metr kimi ləğv elədi və qəbirstanlıqda Seyid adında xanımın qəbri vardı, uçuq vəziyyətində idi, onu bərpa elədi və Qorxmaz orada ulaq tikdi, sonra su çəkdirdi və bir dənə hasara görə, o da ki, hasar yararsız vəziyyətdə idi artıq, uçuq vəziyyətində idi, uçuqların qəbri artıq küçəyə baxırdı, körsənirdi. Qorxmaz bunu onu çökdüyünü və onu da nəhaldan basırdı. Yəni ki, bu da haqsızlıq, ədalətsizlik üçün Qorxmaz bir dərəkdə üç aylı öyündən, eşiyindən, balalarından, arvadından, anasından, bir qardaşından da uzaq saldı. Mən bir dəyəm bunu deyəm ki, biz bunu tələb edirik. Mən Seçəmədiniz səhəri. Məhkəmədə nələr olub, axala, nə deyə bilərsiniz? Ümid edirik ki, oğluma bəraət verərlər, ümid edirik. Ümid edirik. Olsa mənim şahımın bir günahı yoxdur. 70% yerdə olub o çəpərin. Bu çəpərə görə adamı nə vaxtdan tutublar, nə vaxtdan həbs edilib, nə vaxtdan cinayət işi sayılıb. Bu yubanması eləcə də biz tərəfdən deyil. Və Qorxmazı dəstəkləyənlər, kənd sakinləri və ətraf, yəni dost-tanışnası da narazıdır ki, yəni bu qədər niyə uzanır? Yəni əslində bilirsiniz, yəni qardaşımın günahı yoxdur. Hətta orada qeyd olunduğu kimi vəkil də qeyd elədi ki, ittiham irəli sürüldüyü zaman onun 50 dərəcəsini və oğlunun sağlamlıq məhdudiyyətinin olmasını və patronajının olmasını nəzərə almayıblar. Bu da bir bunların saxta işi. Yəni, o özü ikinci qrup əlildir. Yəni, o işin bu qədər uzanması artıq onun səhhətində ciddi problemlərə, fəsadlara gətirib çıxardır. Və biz tələb edirik ki, və işə düzgün, dürüst qaydada baxılsın. Biz
heç nə istəmirik. Sadəcə olaraq onun azadlığını və onu olmuş haqsızlıqların haqlar haqqını ödəməklərini tələb edirik. Yəni onun 2 dənə az yaşlı övladı var. Oğlu asma bronxit və bir sıra deformasiyaya uğramış səhhətində problemləri var ki, o oğlu çox narahatdır. Eləcə də ailəsi narahatdır ki, yəni ailəsi də istəyir ki, çıxsın. Çıxsın azadlığına qovulsun. Çünki həqiqətən də mənim qardaşımın günahı yoxdur. Yəni bir insan ki, şəhid adına bulaq çəkir. Yəni şəhid adı gələndə belə mən tutqunluq hissi keçirdirəm ki, yəni o fəxr edirəm ki, mən bir gənc olaraq mənim qardaşım, yəni Mübariz İbrahimov adına bulaq tikiblər kənd cəmaatınla birlikdə. Amma onun adına olmasına yəni icazə vermirlər. Əslində onun oğlunun 10 yaşı var, amma inandırım sizi ki, yəni Allah şahiddir ki, onun oğlu 20 yaşında insan kimi düşünür. Yəni onun oğlu gəlib lap çəkiliş də eləyə bilərsiniz, ona suallar da verə bilərsiniz. O hazır cavab olacaq. Mən buna sizə əminliklə deyirəm. Yəni bunun atası özü də vətənpərvər insandır. Özü də vətənpərvər ruhda böyüyüb. Yəni biz istəyirik ki, saxta cinayət işindən əl çəksinlər və vəzifə səlahiyyətlərindən istifadə edərək qərəzli olaraq, qərəzli şəkildə qorxmaza açılmış cinayət işi bərpa olunsun. Biz başqa heç nə istəmirik. Yəni heç kimdən də heç nə istəyimiz yoxdur. İstəyimiz odur ki, yəni xahiş edirik ki, azadlığa buraxsınlar onu. Çünki onun bir günahı yoxdur. O Qarabağda canlarından, qanlarından keçən Əfqan mücahidlərinin şəhid kompleksi düzəltdiriblər. Yəni bunun üçün ayrıca komissiya yaradılmışdı. Hətta bildiyimə görə kənd üzvü olduğuma görə, sakin olduğuma görə bilirəm. Yəni qəbirləri satılmaqda idi. Yəni onlara yaxın olan ərazilərdə daha doğrusu. Yəni hər şey bundan başlamışdı. Əfqan şəhidlərinin məzarlarından başlamışdı. Yəni bunu əlavə olaraq da bildirmək istəyirəm ki, yəni bu onlara su çəkiblər, kənd cəmaatı, yəni şəhidlərə su çəkiblər. 25 ildə yəni cinayətkarlar var ki, onları heç nə eləməyiblər, amma bir ayın içində xeyirxah insanlar bu qədər işləri görüb ona həbs qətim kənd tədbirini seçiblər. Yəni bunun evi də var, ailəsi də var. Niyə görə, nə səbəbə görə buna 2 ay sanksiya tərtib olunub. Yəni mən düşünürəm ki, Qorxmaz Abşeron rayonu üzrə cəbhəçidir. Yəni ola bilsin ki, siyasi mövqeylərinə görə təqib olunduğuna görə onu bu dərəcədə belənsinə yuvadırlar məhkəmələrini. Yəni güzəştdə 6.1, 302.1 maddələri ilə təqsirli bilir. Amma əfsuslar olsun ki, o yəni xeyirxah fərd şəklində bu insanlar bu işləri görür, amma bunun mənası birbaşa olaraq odur ki, yəni fərd şəklində görülmüş işi yəni pis bilirlər, amma pisi isə yaxşı bilirlər. Özlərində pisi yaxşı qələmə verirlər, yaxşını isə pis qələmə verirlər. Yəni biz xahiş edirik ki, azadlığa buraxsınlar. Yəni Qorxmazın yəni azadlığını onun ailəsi üçün də, eləcə də bizim üçün də önəmli əhəmiyyət kəsb edir ki, onun ailəsi bu dəqiqə hal-hazırda yəni bizim himayəmizdədir. Mənim özümün anamın da 60 yaşı var. Artrit xəstəliyindən əziyyət çəkir, kəskin ağrıları olur gecələr. Yəni ona görə də buraxmaq lazımdır. Qorxmazı biz istəyirik ki, tələb edirik ki, azadlığa buraxsınlar onu. Yəni onun bir günahı yoxdur, günahsızdır. Onun bütün bu gördüyü işlər də Allah rızası üçündür və imamın 40 günü tutulub hətta. Yəni ümumiyyətlə yəni şəhid adına qulaq tikməyin belə özü bir nemətdir ki, Allah tərəfindən ki, yəni buna qarşı çıxırlar. Yəni onun adına icazə verməyiblər olsun şəhid adına. Yəni bu qədər. Biz xahiş edirik, çünki mənim qardaşımın həqiqətən də günahı yoxdur. Biz sübutlarımızı da vermişik, sənədlərimizi də vermişik. Bütün əsaslarımız var bizim. Yəni istəyirik ki, tələb edirik ki, xahiş edirik ki, yəni günahkarlar bu işdə cəza çəksin. Burada da günahkarlar, o da Qorxmazı 3 ay içəri saxlayandır. Əvvəl onu qeyd edeyim ki, Qorxmaz Əliyev Azərbaycan Xalq Sovet Partiyasının Abşeron şöbəsinin fəallarındandır və o 3 aydan artıqdır ki, qanunsuz olaraq həbs olunub. O eyni zamanda 2-ci qrup 50-dir. Onun demək hədəfə gəlməsinin əsas səbəbi olub ki, o Xırdalanda köhnə qəbir yerlərinin satılmasına etiraz edibdir. Bunu
video şəklində çəkibdir, YouTube-da yerləşdiribdir və bunun yol verilməz olduğunu, mənəvi baxımdan da, hüquqi baxımdan da yanlış bir addım olduğunu olduğuna etiraz edibdir. Və ona görə də onu demək həbs ediblər və bu günlərim məhkəmədə də o imkan tapıb onu dedi ki, onun demək əsas həbsinin səbəbi eyni zamanda onun siyasi mənsubiyyəti ilə bağlıdır. Ona xalq cəbhəsindən istifa verməsi qarşılığında azadlıqda təklif olunubdur. Ancaq o bütün bunların hamısını rədd edibdir və bildirib ki, o özün heç bir maddə ilə ona irəli sürmüş tanla özün günahkar hesab eləmir. Və biz Azərbaycan məhkəmələrindən açığı demək, ədalət gözləmirik. Ona görə ki, bugünə qədər siyasi mülahizələrlə həbs olunan hansısa bir qaldığını, həbsdən azad olunduğunu, onun üçün ədalətli baxıldığını şahidi olmamışıq. Amma yəni, burdan bir Azərbaycan hakimiyyətində həm də o mesajı vermək istəyirik ki, yəni, bu qədər biabırçı, rüsvayçı işləri dayandırmaq lazımdır. Bu qədər insan haqlarını tapdalamaq olmaz. İkinci qrup əlli heç bir günahı olmadığı halda öz kəndinin, kəndində baş verən o ədalətsizlərə etiraz etdiyinə görə həbs olunubdur. Biz bunu tam qanunsuz hesab edirik və bunu Qorxmaz bəyin eyni zamanda siyasi fəaliyyəti ilə, siyasi mənsubiyyəti ilə əlaqələndiririk.